Salamlar. Excel-də rank funksiyası haqqında çox az adam bilir. Praktikada istifadə edənlər isə demək olar ki, yox dərəcəsindədir. Amma bu funksiyanın necə işə yaradığını və necə böyük üstünlüklər verdiyini bilsəniz, mütləq işinizdə tətbiq edəcəksiniz. Təsəvvür edin ki, qarşınızda elə bir tapşırıq var ki, şirkətin müştərilərini, tədarükçülərini, supplierlər və ya filiallarını müəyyən bir kriteriya görə sıralamalısınız. Məsələn, müştəriləri sıralayırsınızsa, ən çox gəlir gətirən müştərinin kim olduğunu, tədarükçüləri sıralayırsınızsa, sizə ən çox hesab faktura kəsən şirkəti tapmaq istəyirsiniz. Bir çox insan belə bir sıralamanı cədvəli tam seçib, buradan custom sort sıralama etməklə həll edir. Amma bu heç də ideal üsul deyil. Çünki hər dəfə əsas cədvəlin strukturunu dəyişməli olursunuz və formulların bizə verdiyi ölçəvikliyi itirirsiniz. Bax, belə bir məqamda köməyimizə rank funksiyası çatır. Bu funksiya çox sadə və anlaşılır bir məntiqlə işləyir. Cəmi iki əsas arqument var. Number və ref. Rəqəm sıralamaq istədiyimiz ilk rəqəm, yəni siyahıdakı ilk xananı seçmək kifayət edir. Ref isə odur ki, bu rəqəmi hansı siyahı daxilində müqayisə etmək istəyirik. Yəni rəqəmlərin olduğu bütün sütunu seçirik. Formulanı aşağı çəkəndə aralığın sürüşməməsi üçün bu hissəni mütləq F4 ilə dollar işarəsi ilə sabitləyirik. Vəssalam. Excel nə edir? Bizim seçdiyimiz o ilk rəqəmi götürür, bütün siyahıdakı digər rəqəmlərlə müqayisə edir və onun neçənci yerdə olduğunu tapır. Enter sıxıb formulanı aşağı doğru kopyalayanda hər bir xananın siyahıda neçənci sırada, yəni hansı rütbədə olduğunu dərhal görürük. İşin ən qəşəng tərəfi isə bundan sonradır. Biz bu qurduğumuz sıralamanı, məsələn, VLOOKUP funksiyası ilə birləşdirib tamamilə fərqli bir hesabat vərəqinə köçürə bilərik. Bu sistem tamamilə dinamik işləyəcək. Məsələn, başqa bir vərəqdə ayın ən yaxşı, ən top 10 müştərisi siyahısını qurmuşuq. Gələn ay ən çox gəlir gətirən top 10 müştəri dəyişən kimi əsas cədvəldəki rank, yəni sıralama rəqəmləri avtomatik yenilənəcək və bizim o hesabat vərəqimizdəki siyahı da öz-özünə dəyişəcək. Heç bir şeyi yenidən sıralamağa ehtiyac qalmayacaq. Çox rahat və möhtəşəm bir üsuldur, funksiyadır. Ümid edirəm bu funksiya hesabatlarınızda işinizi asanlaşdıracaq. İzlədiyiniz üçün çox sağ olun. Növbəti videolarda görüşənədək.